1940-cı ildə Nuxa şəhərində, o vaxt Nuxa şəhəri adlanırdı, Şəki rayonu. Nuxa şəhərində anadan olmuşam. Mən 7 yaşım olanda 7 nömrəli Nizami adına, 7 nömrəli Nuxa şəhər orta məktəbinə daxil olmuşam. 10 il orada təhsil almışam. O vaxt məktəb 10 illik idi. On il o məktəbdə oxumuşam, o məktəbi gümüş medalla bitirmişəm. Mən məktəbi qutaran illərdə Şəki, yəni o vaxtki Nuxa şəhərində qızların Bakıya ali təhsil ardınca getməsi düzdür, qeyri-adi halda öydü, az yayılmış halda döydü, amma indiki qədər elə kütləvi şəkildə demək olar ki, Ali məktəbə qızları oxumağa göndərmirdilər. Hətta mən gümüş medalla qutarmışdım məktəbi. Mən atam qoca, savadsız kişi olsa da, çox açıq dünya görüşlü, geniş dünya görüşü olan açıq fikirli adam idi. O kənar təsirlərlə əlaqədar məni Bakıya aparmaq istəmirdi. Mən müəyyən adamların vasitəsi ilə, atamın dostlarının vasitəsi ilə, Allah o kişiyə rəhmət eləsin, mən Atam məni, bu kişi özü qabağa durub, atam məni apardı və mən ona görə də atama heç deyə bilmədim ki, mən hansı ali məktəbə gedirəm, yəni atamın ixtiyarındaydı. O vəziyyətdə yola düşməyə hazırlaşmışdım ki, hətta mənim atestatımda problem yaranmışdı. Yəni, atestat gümüş rəngində yazılmalı idi başındakı Kamal atestatı sözü. Halbuki məktəbdə direktorla ədəbiyyat müəllimin arasında inşa yazım üstündə mübahisə baş verdiyindən məni qızıl medala müəllimim təqdim eləmək istəyirdi, alınmadı mübahisə üzündən və atestatım oldu tamam adi atestat qədər rəngində, amma Maarif Nazirliyinin ayrıca Peçatı var idi, orada cümləsi var idi ki, bu atestatın sahibi gümüş medalının təltif edilmişdir. Ona görə mən atama heç deyə bilmədim ki, taksidən düşəndə gördüm ki, yazılıb Bakı Azərbaycan Dövlət Universiteti, AQU, o vaxt belə adlanırdı, kimya fakültəsi. Bilmirsiniz nə vəziyyətə düşdüm, çünki mən istəmirdim, məndən ötürü dünyada bir dənə Fən var idi elə bil ki, alman dili fənni. Bizim uşaqlıq dövrümüz çətin deyə bilərəm, çətin keçib. Çünki müharibə qurtarmışdı. Ümumiyyətlə, ölkədə vəziyyət çox ağır idi. Mən uşaq idim, o vaxt heç nə başa düşmürdüm. Amma mənim yadıma gələn Şəkiyə tək-tək almanlar əsir düşüb bizdə qalan almanlar gəlirdilər. O arxların qırağında cincarlar var idi. Biz balaca, laf balaca uşaqlar idik. Mən 40-cı ildə anada olmuşam. Demək, mənim yadıma gələn 46-47-ci illərdi. Tək tük qalan alman əsirləri o cincarları qopardıb yiyirdilər. Mənim yadımda qalan odur. Amma mən atam sənətkar olub. Çox zəhmətkeş insan olub. Biz müəyyən qədər çətinliyimiz olsa da, amma Həddən artıq məhrumiyyətlər görməmişik. Bizə atam həmişə, yəni o vaxt nə olardı, yüngül bir geyim, onunla təmin eləyə bilirdi yeməyimizi. Amma bizim evdə, ailədə, biz 5 uşaq olmuşuq, bizim dərslərimizlə maraqlanan olmurdu. Savadsız atanadır, ancaq elə... Dərdisərlə məşğuldur. Sadəcə məktəbə göndərirlər, neçəni sinifdə oxuyuruq. Hətta bəzən işə buyuranda, biz daima kitab oxuyurduq. İşə buyuranda görürdülər ki, kitabına məşğulluq eşitməmişik. O bizə irad idi. Əlbəttə, həm kömək idi, maddi vəziyyətdə o qədər yaxşı döydü. Amma o arayışa görə anam gedib kombinatda fəhlə, barama açan sexdə fəhlə işinə gedib. Bir çoban Çeşmə başında ama Bir şabandır
çeşmə başında aman boşaqallar var üstündə vəsmə qaşında vay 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 boşaqallar var üstündə vəsmə Qrupumuzda bir qız var idi, daş kəsəndən idi. Əgər onun əynindəki paltarı o qız başqa adamda tələbə qızdı görsəydi, səhərdən onu geyinmirdi. Amma əksəriyyətimiz, həm də bizim fakültədə çoxsu xaric edilən üstündə Bakılı qızlar idi. Əlbəttə Bakılı qızların bilirsiniz, siz deyən tərəfdən onlar bizdən yaxşı geyinərdilər. Rayon qızları az. Təqaüdlə oxuyurduq. Çoxumuz yataqxanada qalırdıq. Sizə yuxarıdan aşağı baxırdılar? Xeyr, o şey olmuyor. Nə cür? O da tək-tək fərd adamların xüsusiyyətləridir o. Amma insana yaxınlaşandan sonra, ünsiyyət görəndən sonra, o ünsiyyətin nə cür qurulmasını görəndən sonra və mən bir də ən çox o şeyi heç siz deyən tərəfi heç görməmişəm. Ona görə ki, həmişə yaxşı oxumuşam, həmişə məndən öyrəniblər. 22 yaşımda institutu qutarmışam, həmişə qaçmışam ki, kənddə qalmayım, işlədiyim yerdə qalmayım gedib. Amma iş elə gətirdi ki, elə o şey mənim başıma gəldi, 23 yaşımda ailə qurmuşam. Mən elə bir orta vəziyyət vaxtına düşmüşəm. Yəni, mütləq valideyn desin ki, belə olmalıdır, o cür olmayıb, amma indi yenə də valideynin təsiri olub müəyyən qədər, amma mən burada qalmağıma səbəb elə o məsələ olub düzdür. Bu kəndə gəlmişəm ərə. Yoldaşım mən işə başlayanda uzun illər, əvvəl 5 il dərs hissə müdür işləyib bu məktəbdə. Mən də işə başlayanda o da yenidən arada fasilə veribmiş. Müharibə iştirakçısı olub, müharibədə olub. Dərs hissə müdürü olub. Ta 62-ci ildə mən işə başlamışam. O vaxtdan 86-cı ilə qədər, təqaüdə çıxana qədər yoldaşım eyni məktəbdə dərs hissə müdürü olub. Mən də o məktəbdə müəllim işləmişəm. Bizim, yəni yoldaşımla mənim ictimai vəziyyətimiz belə idi ki, yoldaşım məktəbdə dərs hissə müdürü idi. Kənddə yaşayıb həmişə. Mən isə şəhərdən gəlmişdim. O vaxt kənddən şəhərə gedən olurdusa da, şəhərdən kəndə gedən çox az olurdu. Şəhərdən kəndə getməyə yaxşı baxmırdılar, şəhərdə yaxşı baxmırdılar və kənddə də o qədər də yaxşı qəbul eləmirdilər. Yəni, başımızı örtməli idik, qolu qısa gəzmək yaxşı çıxmırdı. Amma mən çox açıq fikirli bir ailəyə düşmüşəm, mənim yoldaşım tamam başqa fikirli adam olub, hətta onun anası da, tək anası var idi. O arvad da çox ayrı cür yaxşı arvad olub, yəni ona görə də mən burada o çətinliyi çəkməmişəm. Amma indi kənd yeridir də, indi belə deyil ki, indi kənd qızları ilə şəhər qızlarını bir-birindən seçmək olmur. Hətta ailəm tanıyandan sonra ki, mən kimi seçmişəm və bütün bizi tanıyanlar və qoğum qardaş, ailəm başda olmaqla hamısı heç bir burada, yəni bir balaca narazılıq olsun, ürəyində də olsa bəyənməsin, belə şey olmayıb. Çünki mən elə bir ailəyə düşmüşəm, mənim yoldaşım, mən bilmirəm daha, o indi biraz yaxşı düşmür.
danışmaq, amma bütün rayon da o vaxtı onu hamı tanıyırdı. Başda icra o vaxtı raykom adlanırdı. Yoldaşım müharibədən qayıtmışdı. Partiya xətti ilə çox irəli getmək şansı var idi. Amma o tək anam və bu bax bu həyətə 100 dənə calaq basdırmışdı, təzə ev tikmişdi. Anamı tək qoyub bu həyətə. Mən də müqavilə bağlamışdım demək olar ki, məni instituta çağırırdılar aspiranturada oxumaq üçün. İnstituta saxlayırdılar, qalmadım ailə vəziyyətimə görə. Yəni bütün olan hamısından keçdik ikimiz də. Zaman dəyişir, insanlar dəyişir, sonra imkanlar dəyişir, mühit dəyişir, kənardan olan təsirlər öz rolunu göstərir. Ona görə də insanlar da cürbəcürdür, hərə bir cür tərbiyə görür. Ona görə də bu şeylər hamısı indiki, elə bil ki, adamların bir hissəsi axındır, düşür, gedir. Məsələn, mütləq deyir ki, oğlan ya qız, atam, anam nə desə mən onu eləyəcəm. Amma elələri, az da elələri. Ata, ana da axı deyəni kör-köranı eləmək olmaz. Hətta mən təzəvvür edin, 57-ci ildə mən, görün hansı dövrdən biz danışdıq bayaq, 57-ci ildə mən atamın xəbəri olmadan, mən ən böyük, indi mənə deyirlər ki, ən böyük qəhrəmanlığı bax sən eləmişsən, atam kimi kişinin verdiyi sənədi gedib, oradan alıb, özü də allatmışam katibə qızı ki, anam xəstədir, mən qayıdıram, heç imtihanı vermirəm. Yalandan, xarici dildən üstünə gəlmək üçün. Mən o cür gəlmişəm. Bu kənddə o vaxt siz deyən, məsələn, vaxtda mən şagirdlərimdən, indi hal-hazırda bu adam Şəkidə ən adlı sanlı müəllimdir. Ona atanası, o qızı burada vermişdi bir adama. Amma o qız oxumaq istəyirdi, getdi, nişanını qaytardı, getdi. İnstitutda qəbul olundu, təsəvvürün, o vaxt o da böyük bir inqilab kimi şey idi, qəhrəmanlıq idi. O vaxt da var idi, indi biraz elə bir həddin aşıqlar indi cavanla. Yaşlı nəsil deyir ki, biz cəmiyyətdən geri qalmırıq. Amma cavanlar deyir ki, biz cəmiyyətdən geri qalmışıq. Və o cavanlara, yaşlılara deyirlər ki, siz geri qalmışsınız. Belə də deyənlər var, amma ailədə tərbiyə düzgün qurulanda, məktəb öz rolunu burada yerinə yaxşı yetirəndə bu şeylər öz yerini tapır. Uçurum var deyərdim, amma yenə o bağlıdır, yenə ailəyə, tərbiyəyə. Elə ailə var ki, o uçurumu elə adlayır, yaxşı keçir, müvəffəqiyyətlə keçir. Amma elə ailələr var ki, elə batır qalır o uçurumda. Və onu bəzən bağlayırlar tale ilə, nə bilim, hansısa bir təsirlə. Görmədin yar, görmədin yar. Nəğmə deyib güldük cəmən, güldü çiçək, güldü çəmən. Gül dedim, görmədin yar, görmədin yar. Məni yada sal, sana yar. Ürəyimi al sana yar. Məni yada sal sana yar. Ürəyimi al sana yar. Ay ceyran sevgilim, mehriban sevgilim.
sırrımı bilmedim, bilmedim ya. Ay Ceylan sevgilim, mehriban sevgilim, sırrımı bilmedim, bilmedim ya. Elə müəllimlər var ki, o sizin dediyiniz kimi uşaqlara o cür tərbiyə verir ki, vaxt gələcək, sən də zəhmətin öz bəhrəsini verəcək. Amma elə müəllimlər də var, o siz dediyiniz kimi də hərəkət edir. Mən həmişə uşaqlığımda da onu görmüşəm. Bu kənddə mən görün 49 il bu məktəbdə müəllimliyi eləmişəm. Mən bu sözləri həmişə mən öz yoldaşımdan eşitmişəm. Əsl müəllimin çəkisi azalmır. Bax, o siz deyən şeyi mən özüm, öz həyatımda görmüşəm. Mən bir dəfə kitabxanada gəlib görmüşdüm ki, müəllimlər kitabxanada çörək yeyirlər. Şirniyyat stolu var, müəllimlər. Gəldim sinifdə, ay uşaqlar, bilirsiniz mən nə görmüşəm? Təsəvvür eləyin, doğrudan biz inanmırdıq ki, müəllim yemək yiyər. Amma indi uşaqlar müəllimin yanında yeyirlər. O təbiidir, yeməlidir. O onunla, amma öz yerində qalanda şagird də, müəllim də, şagird-müəllim münasibəti öz yerində olanda. Həm də indi belədir, uşaqlar burada axı indi bu repetitor məsələsi ortaya çıxır. Uşaqlar indi gedirlər müəllimin evinə. Çox uşaq gedir. Heç olmasa məncə müəyyən faiz, 50% məncə, indi mən onu deyə bilmərəm nə qədər statistika. Uşaqlar müəllimin evində olurlar. Bəzən müəllim uşağın evinə gəlir axı imkanlara görə. Bax, orada uşaqların arasında, uşaqla müəllim arasında münasibət bir qədər dəyişmiş olur. Bu da öz rolunu oynayır. Amma əsl müəllimin çəkisi azalmır. Həyatın fəlsəfəsini biz uşaqların nə vaxt öyrədəsinlər? Həyat fəlsəfəsini uşaq özü, əgər bu son vaxtları desək, elə balaca təsirlərlə əlaqədar, valideynlərin tərbiyəsi ilə, məktəbdə uşağın aldığı tərbiyə ilə əlaqədar. Uşaqlara, ay uşaqlar, sırğa taxmaq olmaz. Ay qızlar, hələ nəyin ki, hələ dırnaqları boyamaqsa, bu şeylər yox. Nə bilim, nə cür açıq-saçıq giyinmə, hələ onlar yox idi. İlk dövrdə biz başlayırdıq. Ay uşaqlar, niyə sırğa taxırsınız? Mübarizə aparırdıq qızlarına. Mən yoldaşım müəllim otağında dərsə müdürüdür axı. Bizə deyirdi ki, onu demək lazımdır öyrə uşaqlara. Biz bundan girirdik mübahisəyə. Yox. Bəs axı yol versək, bunun dalı da var ayrı cür. Amma gəldi, vaxt elə çatdı ki, hətta görürsən, uşaqlar onu məktəbdə dərsə girəndə çıxartdılar, nə bilim, bura sep taxırdılar. Mən təşkilat işləmişəm bir 11 il, 12 ildə. Bilavasitə o işlərlə məşğul olmuşam. Alınmadı. Çünki uşaq hansı evdən gəlir. Evdə, hətta biz məktəbdə, hal-hazırda da, biz bax telefon məsələsi, məktəbdə mən də indi gəlin təşkilat işləyir mənə əvəzimlə. Telefon məsələsi, nəfər şagird telefonu qoyur dərsdə, dərs demək olar o cür. Şagird istəyir ki, mən telefonu baxım, həmişə görüm kim zəng vurdu, nə vaxt vurdu, nə cür mesaj yazdı. Mən bəzən şükür eləyirəm ki, yaxşı ki, prezidentimiz fərman verdi ki, 65 yaşından yuxarıları daha işlətməyək. Belə şeyləri düşünəndə deyirəm, yaxşı, amma bəzən deyirəm, yox, hələ mənim gücüm var idi, işləyə bilərdim. İstəyirdim də, çox həvəsim var. O şeyləri görəndə deyirəm, hə. Çünki, amma onun qarşısını almaq mümkündür. O barədə müəllimin vəziyyəti çox ağırdır. Müəllim nələr dərs desin, valideyn deyir ki, valideyn bir ya iki uşaq olur. Heç razı olmur ki, valideyn müəllim onun uşağını hündürdən desin. Niyə bunu geyimsən?
Görürsünüz ne kadar bu məktəb forması haqqında nə qədər mübarizə gedir ki, uşaqlar elə o qarşısını alır. Amma yenə onu düzdür, şəhərlərdə bir qədər o düzgün aparılır və yerinə qoyulur o problem. Həll olunur, amma kəndlərdə çox çətindir. Ey gözəlim, sən mənə bax, mənə. Dön geri bax, sən yenə bax, yenə. Ey gözəlim, sən mənə bax, mənə. Dön geri bax, sən yenə bax, yenə. Öz eşqimə yanaram mən, öz baxtımı sınaram mən, sən gəlməzsən donaram mən. Dön geri bax, ey ya. Öz eşqimə yanaram mən, öz baxtımı sınaram mən, sən gəlməzsən donaram mən. Dön geri bax, ey yar, sən mənə bax, ey yar, dön geri bax, ey yar, sən mənə bax, ey yar. Mənim üç evladım var. Qızımın, böyük qızım universitetin kitabxanaçılıq fakültəsini bitirib. Bizim uşaqlarımız da çox yaxşı oxuyublar. O indi burada gördüyünüz qız kitabxana müdürüdür kənddə. İkinci qızım bağça müdürüdür. Oğlum Bakı Dövlət Universitetinin beynəlxalq hüquq fakültəsini qutarıb. 13 il icra hakimiyyətində işləyib. Hüquq şöbəsinin müdürü olub. Hüquq şünası olub. Hal-hazırda da orada işləmir. Hüquq şünaslıqla məşğuldur. Vəkildir. İşləyir. Evdə iki balaca nəvəm var, bayaq gördüyünüz. O birilərim, nəvələrim böyükdürlər. Onlar ikisi ali məktəbi qutarıb. İkisi də universiteti qutarıb. İkisi də universitetdə oxuyur. Altı nəvəm var. 2004-də rəhmətə gedib. Amma elə bil, o bizim üçün dünən rəhmətə gedib, bütün kənd üçün o qədər hörmətli insan olub ki, müharibə iştirakçısı olub, ordenləri, medalları, əmək qəhrəmanı olub, ondan sonra Qırmızı Əmək Bayrağı ordeni alıb. Çox ordenləri həm əmək cəbhəsində, həm də müharibə dövrü. O həmişə məni uşaqlara görə həmişə deyirdi ki, sən oğların başında olanda mən rahat olaram. Son nəfəsində istədi ki, oğlu çölə çıxsın, onu görməsin son nəfəsini və təsir eləyər, pis olar. O cür insan idi. O həmişə hamın qayğısına qalırdı. Çətin, o dediyiz mənada çətindir, amma çətin o vaxt olardı ki, evladlar tərəfdən narahatçılıq olardı. Amma məndə o yoxdur. Mən evladlarım tərəfdən həmişə o narahatçılığı, indi onlar ataların nə cür qayğısına qalırdılar, indi mən qayğıma qalırlar. Yəni bizdə o başqa problemlər yoxdur deyə. Ona görə mən axırıncı bu iki ildə mən işləmədiyim illərdə bir qədər mənə çətin oldu. Çox darıxıram işləmədiyim. Çünki həm də həmişə mən eyni zamanda repetitorluq eləmişəm. O repetitorluqdan da ayrıldım. Məktəbdəki işdən də ayrıldım. Səhətim də indi yaşım, 73 yaşım var. Axı, mən iş də görə bilmirəm. Elə, həmişə gördüyüm. Bax, bu həyətdə mən həmişə təsərrüfat işi ilə məşğul olmuşam. Baxmayaraq ki, şəhərdən gəlmişəm. Amma öyrənmişəm. Gənclik təəssüflənməmək olmaz. Mənim yoldaşım həmişə deyirdi ki, gənc sənsə, məsələn, heç bir dərdin yoxdur. Amma yaşlanmaq lazımdır. O, Allah eləsin, xeyri yaşlanasınız, görəsiniz. Onu görməsəz, mən sizə onu təsəvvür eləyə bilmərəm, deyə bilmərəm. Yalnız görüb bilərsiniz onu. Tək ki, özdə görəsiniz, xeyri görəsiniz. Mən, məsələn, görmüşəm, təəssüflənmirəm düzdür. Amma sevimli işdən ayrılmaq da, həm də imkanları görəndə ki, indiki gənclərdə nə cür imkanlar var. Amma bizim vaxtımızda bir dəfə ailə ilə telefonla danışmaq üçün gəlib Bakıda dururduq.
rayonda valideyn dururdu posta, biz de Bakıda deyirdiler, danışa bilmirdi, orada deyirdi, indi evde otururuq, Türkiye ilə danışırıq, Moskva ilə danışırıq, indiki cavanlar otururlar, neler eləyirlər o kompüterde.